Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Professor Cəmil Həsənlidir. Cəmil bəy, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Cəmil bəy, noyabrın 17-sində baş verdi. Sizin Şəhidlər Xiyabanına ziyarətiniz hakimiyyəti bu qədər mi narahat edirdi? Noyabrın 17-sində baş verənlər haqqında qısaca onu demək olar ki, hakimiyyət Şəhidlər Xiyabanının ziyarətçilərinə qarşı zorakılıq tətbiq etdi, qanun pozğunçuluğuna yol verdi və polis orqanları öz səlahiyyət həddini aşdılar. Mənə elə gəlir ki, bu yalnız siyasi məsələ deyil, hüquqi məsələ deyil, eyni zamanda milli və mənəvi məsələdir. Yalnız mənəviyyatdan məhrum olan, əxlaqdan məhrum olan bir hakimiyyət Şəhidlər Xiyabanının ziyarət olunmasına qarşı belə münasibət sərgiləyə bilərdi. Bunun adı yoxdur. Biz bu şəhidlər orada yatandan bəri biz onu hər il bir neçə dəfə ziyarət edirik. Məzarları üstünə gül qoyuruq, əziz xatirələrini anırıq. Ruhlarına dua veririk və heç vaxt belə bir şeylər təkrar olunmamışdı. Düzdür, bu ilin əvvəlində, yanvarın 20-sində ziyarət zamanı bizim qarşımızı kəsməyə cəhd etmişdilər, amma yəni tamamilə yolu bağlamağa cəsarət etmədilər. Eyni zamanda fevral ayının 26-sında da bu il Xocalı abidəsinin ziyarəti zamanı əsas yolu bağlayıb bir əndravadı bir yol təklif eləmişdilər. Həyətlərdən keçib, yəni yoldan deyil, həyətlərdən keçib gedirsən abidənin özünə, önünə. Bilirsən, bu hakimiyyətin min bir oyunu var, min bir təxribatı var ki, necə, hansı yolla müxalifətə qarşı, Milli Şuraya qarşı, Azərbaycan Xalq Cəbhəsinə qarşı maniyələr törətsin və onun fəaliyyətinə, onların fəaliyyətinə qadağalar qoysun. Məlum olduğu kimi, Şəhidlər Xiyabanının ziyarət edilməsi kütləvi aksiyalar haqqında qanunla müəyyən edilmir. Yəni, bu tamamilə o qanunun müddəaların gətirib bu ziyarətə tətbiq etmək tamamilə cəfəngiyyət olardı. Çünki qanunun özündə göstərilir ki, deməli, Şəhidlər Xiyabanının, yas mərasimlərinin və bayram günlərində digər kütləvi ziyarətlər bu kütləvi aksiyalar haqqında qanunla tətbiq edilmir. Amma bunu əlbəttə bir təxribat törədərək, ziyarətçilərin yolunu kəsərək, onlara qarşı zorakılıq tətbiq edərək bunu bir, deməli, istəyirdilər yürüş miting kimi sənədləşdirsinlər. Halbuki bizim, yəni mənim də, Əli bəyin də, Milli Şuranın, cəbhənin rəhbərliyinə daxil olan digər şəxslərin də 17 noyabrdan öncə, məsələn, ayın 14-də, 15-də yazdığımız müraciətlərdə söhbət ancaq Şəhidlər Xiyabanının ziyarətindən gedir. Orada hər hansı bir aksiyanın keçirilməsindən getmir, hansısa bir yürüşün, mitingin keçirilməsindən getmir. Bilirsən, bir vaxtlar Sovet dövründə Molla Nəsrəddin jurnalı çıxanda, indi ideoloji baxımdan onun üzərinə baskılar olsa da, amma bütün hallarda jurnal öz yumorunu saxlamışdı. O vaxtı hələ bu inzibati bölgü qəzalar idi, rusca buna uyezlər deyirdilər və Molla Nəsrəddində bir maraqlı deməli, elan var, deyir ki, hörmətli qarələrimiz, yəni oxucularımız, Gəncə UKOM-u, yəni uyezd komitəsinin sədri başını itirib. Əgər tapan olsa, redaksiyamıza bu ünvana gətirsin. Bir həftə sonra o elanla bağlı əlavə ikinci bir elan verir ki, hörmətli qarələrimiz, zəhmət çəkib axtarmayın, sən demə UKOM-un başı yox imiş. İndi
belə bir qanunsuzluğu, belə bir zorakılığı, belə bir mənəviyyatsızlığı, belə bir əxlaqsızlığı törədən hakimiyyətin başı doğrudan da yoxdur. Bir anlığa özlərinə hesabat versinlər. Nə qazandılar bununla? Bütün dünyada rüsvay oldular, ölkənin içərisində rüsvay oldular. Bu, yəni, şəhidlərin, məzarların ziyarət etməyə maneçilik göstərmək, müstəqillik uğrunda canlarını fəda etmiş bu namuslu insanların xatirəsini anmağa imkan verməmək sözün tam mənasında siyasi binamusluqdur, insanı binamusluqdur, əxlaqsızlıqdır, bunun ayrı adı yoxdur. Ümumiyyətlə, orada icazə məsələsi ortaya çıxmışdı. Sizcə bu absurd deyilmi ki, Şəhidlər Xiyabanı ziyarət etmək üçün hər hansı bir orqandan icazə almaq lazımdır? Bu, bilirsiniz, bunlar siyasi azadlıqları ki, bu qədər məhdudlaşdırıblar, məsələn, aksiyaları gətirib sıxışdırıblar bir stadionun çərçivəsinə və orada insanların gəlməsinin qarşısını almaqdan ötürü çoxlu maniyələr yaradıblar, üst tanıma kameraları qoyublar və insanları, onların yaxın adamlarını təhdid edirlər, aksiyalardan qabaq kütləvi həbslər keçirdirlər. Bu ziyarət mərasimlərindəki, məsələn, bizim Milli Şuranın, Xalq Cəbhəsinin ziyarət mərasimləri bir qayda olaraq çox minli keçir. Və bunu da müxalifətin əlindən almaq istəyirlər bunlar. Yəni, söhbət orada bizim həbsimizdən getmirdi. Söhbət yeni bir qayda yaratmaqdan gedirdi. Yəni, bundan sonra Şəhidlər Xiyabanına da icazə ilə getməlisiniz. Birinci, o şəhidlər icazə ilə öz canlarını fəda etməmişdilər. Onlar öz vicdanlarının hökmü ilə. Öz əqidələri uğrunda, bu respublikanın, bu millətin müstəqilliyə və azadlığa çıxması uğrunda canlarını fəda etmişdilər. Hərçəndi ki, bu Əliyevlərin ailə klan hakimiyyəti onların canlarını fəda etdiyi o müstəqilliyi, bu ölkəni müstəqil sökmək məqamına çevirdilər. Müstəqil talamaq məqamına çevirdilər. Ona görə də o müstəqilliyi almış xalq hələ ki o müstəqilliyin bəhrəsini görə bilmir. Onun bəhrəsini bu korrupsionerlər görürlər, bu oğrular görürlər. Bu Müdafiə Nazirliyinin, ölkənin müdafiə xərclərini oğurlayanlar görürlər. Və əgər doğrudan da hakimiyyətin belə məhdudiyyət qoymaq imkanı varsa, bu deyək, bu formada tədbirlərin qabağını almaqla, ora polis tökməklə bu iş başa gələn deyil. Zəhmət çəksin, gətirsin, onun girişinə bir şlaqbaum qoysun və Şəhidlər Xiyabanına girişi də buraxılışla eləsin. Məsələn, kimə istəsə o buraxılışı versin, kimə istəsə verməsin. Hətta bunu... Bunların büdcəsi də başları kimi boş olduğu üçün bunu hətta pullu da eləyə bilərlər. Çünki bunlardakı bu mənəviyyat var, bunlardakı bu əxlaq var və yaxud da ki, normal əxlaq sahibi deyirlər. Bunlar elə Şəhidlər Xiyabanı da pullu eləyə bilərlər. Ona görə də heç bir icazəyə ehtiyac yoxdur. Azərbaycan vətəndaşları, ictimai-siyasi təşkilatlar, ictimai-siyasi partiyalar istənilən vaxt Şəhidlər Xiyabanın ziyarət ediblər, bundan sonra da ziyarət edəcəklər. Və insanların öz şəhidlərinə sayğısının qarşısını almaq bu hakimiyyətin işi deyil, bu antimilli hakimiyyətin. Bu korrupsioner, bu oğru hakimiyyətin işi deyil. Sizə belə bir söz dedilər orada ki, sizi ora buraxmamaqlarının səbəbi orada hər hansı bir dövlət tədbirinin keçirilməsi ilə bağlıdır. Sonradan isə Əli Kərimlinin sözlərindən məlum oldu ki,
idarədə ona deyiblər ki, bu dövlət tədbiri yox, turistlər ora gələcəkdir. Bu bir bəhanə idi mi? Yox, bu məsələ idarədə olmadı. Deməli, biz Əli Kərimli ilə gəlib ayın 17-sində saat haradasa 3-ə 1, 10-15 dəqiqə qalmış biz gəlib orada enəndə. Yəni, əslində biz normalda düz Şəhidlər Xiyabanının o dairəsində, Şəhidlər Xiyabanının girişində gəlib maşınla enməli idik. Amma bizə məlumat çatdı ki, o ziyarətə gedən insanları avtobuslara doldururlar, zorla dağıdırlar və o imkan vermirlər. Ona görə biz elə bu parlament prospekti ilə yolumuzu saldıq və o mənzərəni gördük. Gördükdə biz endik maşından və bu qarşı durmanı danışıqlar yolu ilə həll eləməyə cəhd göstərdik və biz dəfələrlə müraciət etməyimizə, xüsusən Əli Kərimlinin çox uca səslə ki, burada kimdir bu polislərin böyüyü, gəlsin söhbət eləyək və biz hər hansı bir siyasi aksiya planlaşdırmırıq, miting keçirtmirik, yürüyüş keçirtmirik, orada hansısa bir çıxışlar olmayacaq. Bu sadəcə olaraq şəhid məzarlığına, bu 30 ilin şərəfinə, Dirçəliş Hərəkatının başlanmasının 30 illiyinin şərəfinə şəhid məzarlığına gül qoyulacaq. Çünki o məzarlıqda yatanların bir hissəsi elə o 17 noyabrda başlanmış 18 günlük mitinglərin, davamlı mitinglərin iştirakçılarıdırlar. Və sadəcə olaraq heç kəs qabağa çıxıb bu məsuliyyəti öz üzərinə götürmədi və öndə olan polislər də bildirdilər ki, dövlət tədbir var və ona görə buraxmırlar. Biz də bildirdik ki, özünə hörmət eləyən dövlət, əgər rəsmi tədbir varsa, bunu qabaqcadan ictimaiyyətə bildirir ki, insanlar bunu bilsinlər və öz tədbirləri fərqli bir vaxta sala bilərdilər. Yəni, bizim əgər dövlət tədbiri var idisə, bizim dövlət tədbirini pozmaq niyyətimiz, fikrimiz yox idi. Və belə olan halda bu dövlət tədbiri məsələsi bizim üçün biraz müəmmalı qaldı və biz sonra da orada monitoring qoyduq. Məlum oldu ki, ümumiyyətlə, həmin gün orada heç bir dövlət tədbiri yoxdur. Sadəcə olaraq özlərini sığortalamaq üçün yalan məlumat veriblər və bizi ki, apardılar polis idarəsinə, bu polis, Səbəli rayon polis idarəsində mənim yanımda, yəni bir yüksək rütbəli zabitin otağında mən saxlanılırdım, mənim yanımda iki ziyarətçiyə, biri deməli Fatimə adlı, Fatimə Mövlanlı idi, bir nəfər də cəbhəçi idi, deməli normalda. Polis müstəntiq sualın verməlidir, cavabın isə bu ifadə verən yazmalıdır. Bunlar həm sualı verirdilər, həm də cavabı yazdırırdılar, cavabı diktə edirdilər. Məsələn, insafən cavab da elə də çox uzun deyildi. O deyirdi ki, yaz yenə mən icazəsiz miting yürüyüşdə iştirak eləmişəm. Yəni, bunların məqsədi o idi ki, o dövlət tədbiri də bir bəhanə idi. Bunların məqsədi o idi ki, bu ziyarət aksiyasının yürüş miting kimi sənədləşdirsinlər və güya kütləvi aksiyaların haqqında qanunun pozulması ilə bizi cəzalandırsınlar. Yer gəlmişkən, həmin anda biz sonra Əli bəy də gəldi o mən olan otağa, koridorda deməli hansısa jurnalisti çox ağır ifadələrlə biz sonra öyrəndik ki bu Kanal 13-ün jurnalistidir. Çox ağır ifadələrlə, söyüş, təhqiramiz ifadələrlə təhqir edirdilər. Onda biz etiraz elədik. O bizim deməli qaldığımız otaqda faktiki olaraq biz göz altına alınmışdıq. Orada
polis serjantı da var idi, polis zabiti də var idi. Biz zabitə xəbərdarlıq elədik ki, adamın günahı varsa, qanun qarşısında cavab vermək haqqı var. Sizin işçi niyə onu təhqir eləyir? Günahı var, sənədləşdirin, verin məhkəməyə. Məhkəmə müəyyən eləyər ki, o onun nə dərəcədə günahı var. Və bundan sonra insafən o zabit çıxdı. Mən deyə bilmərəm, bütövlükdə bunun qabağını aldı. Amma hər halda onları koridordan harasa yığışdırdı və bizim də qapımızı örtdü ki, biz belə arzu olunmaz şeyləri eşitməyik. Hə, bu ifadəni də diktə edirdilər ki, yazın ki, biz icazə verilməmiş miting yürüşdə iştirak etmişik. Əlbəttə, bu polisə bağlı bir məsələ deyildi. Polis icraçıdır. Polisə göstəriş vermişdilər ki, buraxmayın şəhidlər xiyabanına və alın qarşısını, onlar da edirdilər. Bu proses prezident aparatından idarə olunurdu. Demək, planlaşdırılmışdı. Planlaşdırılmışdı. Bu, bilirsiniz, hakimiyyətin içərisində də müəyyən qeyri-stabillik var. Məsələn, əgər yadınızdadırsa, bu Qarabağla bağlı sonuncu mitingdə hakimiyyətdə təmsil olunan müəyyən klanlar maraqlı idi onda. Adamlar çağırış etmişdilər. Çağırışlar etmişdilər bu mitinglərlə bağlı. Və bu özü də bilirsiniz, o kommunist devrində maraqlı bir iş üsulu var idi. Biri rəhbər Komünist Partiyasının rəhbər işçilərindən soruşanda nə edirsiniz? Deyirdilər, əvvəl problem yaradırıq, sonra da uğurla onu həll edirik. İndi hələ ki, bizim bu hakimiyyət də o kommunist devrinin davamıdır və ona görə problem yaradıb, uğurla həll edib özlərinin hələ gərəkli olduqlarını nümayiş elətdirirlər. Və bu baxımdan mən elə bilirəm ki, orada da o açıq və gizli şəkildə mübarizə gedir, klanlar arası mübarizə gedir. Bu klanlardan biri özlərinin gərəkli olduqlarını göstərməkdən ötürü bu provokasiyada, bu təxribatda maraqlı kimi görsənirdilər. Ona görə də bu əlbəttə bu qanunun çox ciddi şəkildə pozulması idi və yeri gəlmiş, yəni deyim ki, onlar əvvəlki sənədləşmə aparılırdı, o sənədləşmədə kifayət qədər bir məsələni ağırlaşdırıb, daha ağır cəzanın verilməsindən söhbət gedirdi. Amma sosial şəbəkələrdə xalqın rəyin bugünləri artıq o şəbəkə müəyyən eləyir. Beynəlxalq mətbuatda, xüsusilə dünyanın çox nüfuzlu mətbuat qurumlarında bunların, bu gülünc siyasətini ifşa edən yazılar getdikdən sonra bunlar geri çəkilməyə məcbur oldular və qanunları poza-poza geri çəkildilər. Məsələn, vəkillə təmin eləmədilər. İndi düzdür, bizlə pis rəftar olunmadı, bizə qarşı hansısa bir kobudluq hadisəsi baş vermədi. Amma bütün hallarda biz göz altına alınmışıq. Telefonlarımız alınıb, söndürülüb, evimizə məlumat verilməyib, vəkillə təmin olunmamışıq. Bütün hətta Əli bəy deməli iki gecəni orada keçirməli olub rəsmi paltarda. Vəkil gəlib bazar günü görüşməyə, vəkilə görüş icazəsi verməyiblər. Və o, siz dediyiniz məsələ ki, vardı, deməli, rəsmi turistlərlə bağlı məsələ, o məhkəmədə açıldı. Deməli, məhkəmədə vəkil sual verəndə ki, rəsmi tədbir nədən ibarət idi və rəsmi tədbirin olması barədə kim məlumat verdi mitingçilərə? Bu, işi aparan polis çox belə bunu əcaib bir formada izah etməyə çalışsa da, amma vəkil çox həssas yerdən tutmuşdu və ona görə bunun yaxasını buraxmadı əldən və dedi ki, buyurun,
deyin, həmin gün orada hansısa bir dövlət rəsmi tədbiri keçirildimi? Və bu, belə olanda vəziyyətdən çıxış yolu kimi turistləri göstərdi ki, bəs həmin gün ora turistlər gəlirdi. İndi turist belədir ki, ilin 365 günün turist gəlir. Və bir turist ki, gedəcək, deyək ki, şəhidləri ziyarət eləməyə, bu o deməkdir ki, ölkə vətəndaşının üzünə şəhidlər xiyabanı bağlanmalıdır. Ona görə də kifayət qədər ağılsız addım idi və eybəcər addım idi. 17 noyabra bunların münasibəti onunla bağlıdır ki, bunlar Azərbaycanda müstəqilliyə gedən yolun başlanğıcını qoyan həmin günü öz günləri hesab eləmirlər. Axı, həmin gün ayrı bir tədbirdə baş verdi, ayrı bir oyunbazlıqda baş verdi. Saat 12-də Beynəlxalq Mətbuat Mərkəzində, deməli, bu dirçəliş 30 illiklə bağlı, dirçəliş gününün 30 illiyi ilə bağlı tədbir keçiriləndə, Əli bəy də mən də ora tədbir təşkilatçıları tərəfindən dəvət olunmuşduq. Əvvəlcə təşkilatçıları xəbərdarlıq elədilər ki, biz orada iştirak eləməyək. Təsəvvür edin ki, dirçəliş gününün 30 illiyi ilə bağlı Beynəlxalq Mətbuat Klubunda keçirilən tədbir işıqsız keçirildi. Bu cür işıqlı bir hadisə işıqsız zalda keçirildi. Zal kimindir? Bu mətbuatla, ideologiya ilə bağlı bütün zalları öz ifadəsi ilə desək, Əli Həsənov bunların hamısını alın təri ilə ələ keçirdi. Və zalın sahibi o, binanın sahibi o, təsəvvür edin ki, orada prezidentin tənqid eləyəndə heç bir reaksiya verməyən adamlar Əli Həsənovun adını çəkən kimi həşir qaldırdılar orada. Bilirsən, balaca məmurların ətrafında o qədər həşərat toplanıb və bir də ki, adam o qədər bu troll işləri ilə məşğul olub, real aləmdən ayrılıb bu virtual troll komandasının, necə deyərlər belə, troll ordusunun ali baş komandanına çevrilibdir. Və ona görə də onun hər yerdə trollları var. Canlı və cansız, adlı və adsız trollları var. Onlar orada bir həşir qaldırdılar ki, gəl görəsən. Yəni, bunlar artıq, heç mən yadımdan çıxmır, bir dəfə onun trollarından biri yazmışdı ki, İlham Əliyev hakimiyyətini saxlayan Əli Həsənovdur. Yəni, hətta bunlar öz rolların bu qədər yüksək hesab eləyirlər və nə idi məsələ? Sadəcə olaraq, dirçəliş gününün 30 illiyinə həsr edilmiş bir tədbirin işığını söndürməkdən biraz utanmaq lazımdır. Əgər kimdəsə, hakimiyyətin hansı nümayəndəsindəsə utanç hissi qalıbsa. Sizin də qeyd etdiyiniz kimi jurnalistimizə qarşı təhqir və xoşa gəlməyən orada hərəkətlər olub. Necə düşünürsünüz, mətbuatı bu cür təzyiqlərlə saxlamaq, jurnalisti iş başında həbs eləmək, hakimiyyət həqiqəti görməkdən və göstərməkdən mi qorxur? Azərbaycanda faktiki olaraq müstəqil mətbuatın dairəsi, necə deyərlər, tamamilə qapanmaq üzrədir. Baxın, çap mediyası artıq müstəqil mətbuat yoxdur. Televiziyaların üzərində hakimiyyətin inhisarı var və bu böyük, deməli, Azərbaycan ordusunun sayına bərabər bir troll ordusu yaradıblar. Ondan sonra saytların böyük əksəriyyəti bu Əli Həsənovun ətrafında page saytlarıdır. Jurnalistləri o böyük bir hissəsin, dolanışıq əsiri olan jurnalistlərin böyük bir hissəsin o anası ölmüş quzular olur deyib
əmziklə böyüdürdülər. Bu jurnalistikanı döndərib əmzik jurnalistikasına. Bu çox acınacaqlıdır, çox faciəlidir. Müxalifət olmayan yerdə necə azad mətbuat ola bilər? Müxalifət olmayan yerdə necə azad söz ola bilər? Necə azad fikir ola bilər ki, sən bu fikrin daşıyıcısın, bəyan edirsən, dünya qarşısında, ölkə qarşısında bəyan edirsən ki, müxalifət olmayacaq, o elə bilir ki, müxalifətsiz cəmiyyət yaxşı cəmiyyətdir. Bu adam başa düşmür ki, müxalifətsiz cəmiyyət inkişafdan məhrum olmuş cəmiyyətdir. Azad sözün boğulduğu cəmiyyətdir. Azad mətbuatın boğulduğu cəmiyyətdir. Və bir anlığa bu sualın ikinci hissəsi ondan ibarət ola bilər ki, bax, bu jurnalistikanı, bu mətbuatı azad sözü bu qədər boğub nə qazandılar? Bugün onların televiziyasına kim baxır? O, Əli Həsənovun idarə etdiyi televiziyalar, o saytlar, o mətbuat, ictimai fikrə təsiri nədən ibarətdir? Əminliklə sizə deyim, jurnalist araşdırmaları aparın. Yeni Azərbaycan qəzeti götürün 6 ay bundan qabaq bir yazısın və internet vasitəsilə yoxlayın. 700 min üzvü olan bir qəzetin internet sayfəsində 6 ay ərzində bir materiala 6 adam baxmır. Yəni, bu mətbuata pul xərcləməyin nə mənası var? Bugünləri ictimai fikri sosial şəbəkələr müəyyən edir. Azad söz özün orada daha açıq, daha aydın göstərir. Sosial şəbəkədə yalan danışmaq mümkün deyil, yarınmaq mümkün deyil, yaltaqlıq etmək mümkün deyil. Orada əgər bu şeyləri edəcəksənsə, sən troll olmalısan. Çünki ayrı formada sən orada müzakirə apara bilməzsən. Və onu da, hətta heç onu da bunlar bacarmırlar. Eyni mətni 100 dənə trola verirlər. Yəni, şuursuzcasına da, məsələn, şablon, o avtomobil sürücülüyü üçün vəsiqələr alanda imtihan olur, şablon imtihanları. Şablon cavablardır, eyni adamlara verirlər, onlar da bəzən eyni fikri bir-birinin altında yazırlar. Yəni, bu, tutalım deyək ki, televiziyalar üzərində, mətbuat üzərində insarı ələ keçirdi, onu inkişaf elətdirsəydilər, deyərdin ki, bu da bir yoldur, inkişaf elətdirirlər. Axı, siz bunu öldürdünüz. Sosial şəbəkədə monitorinq aparın. Azərbaycan televiziyaları haqqında söhbət gedəndə, yax, heç getməyəndə, adamlar qeyri-ixtiyari olaraq, mən Azərbaycan televiziyalarına baxmıram, görün nə qədər bu ifadə ilə siz qarşılaşmalı olacaqsınız. Ona görə bunlar bu mətbuatı inhisara almaqla bunu məhv etdilər, bunu öldürdülər, onun ictimai fikrə təsirin sıfıra endirdilər və bu günləri niyə troll komandası yaratdılar? O boyda televiziyalar əllərində ola ola niyə trolların ümidinə qaldılar? Çünki artıq o enerji bloku, o ideya bloku elə çökdü ki, ictimai fikrə heç bir təsir imkanın əlində saxlaya bilmədi. Cəmil bəy, sizin jurnalistə gəldikdə isə mən çox sadəcə deyim ki, ona söylən söyüşləri mən şəxsən eşitdim və çox xəcalət çəkdim ki, bir dövlət idarəsində, bir dövlət orqanında bu cür ifadələr jurnalistə qarşı, vətəndaşa qarşı belə nalayiq ifadələrdən istifadə olunur. Və ona görə bütün cəmiyyət adından mən ondan üzr istəyirəm ki, o belə təhqirə məruz qaldı. Cəmil bəy, digər partiyalar sizə dəstək verdi mi? Çünki sosial şəbəkələrdə partiyaların səssizliyi çox böyük hiddətə və səsküyə səbəb oldu. Doğrusu, ən böyük dəstəyi xalq verdi.
Yəni, xalqın dəstəyin heç nə əvəz edə bilməz. O partiyalarında, cəmiyyətində, vətəndaş sektorunda dəstək verəni də sağ olsun, verməyəni də sağ olsun, amma elə olar, hamısı o xalqın içərisində gedir. İndi doğrusu da bəlkə də bəzi partiyalar aktiv şəkildə sosial şəbəkədə öz fikrini ifadə edə bilmədi, amma bizim inboxumuza yazan oldu, biz polis idarəsindən çıxandan sonra zəng eləyənlər oldu və yeri gəlmişkən xeyli ziyalılardan zəng eləyənlər oldu. Mən indi ad çəkmək istəmirəm, amma geniş bir dairə, yəni bu vəziyyətlə maraqlanıb öz təəssüfünü mən deməzdim dəstəyini, deyərdim təəssüfünü ifadə edənlərin sayı kifayət qədər çox oldu və biz ən böyük dəstəyi bu baş verən hadisə zamanı mətbuatdan aldıq. Mətbuat ictimai fikrin aynasıdır. O, xalqın içərisində olan əhval-ruhiyyənin ifadəsi mətbuatda baş verir. Sosial şəbəkədəki mətbuatdan aldıq, blogerlərdən aldıq, saytlardan aldıq, xalq jurnalistikasından aldıq, beynəlxalq media qurumlarından aldıq. Təsəvvür edin ki, hadisə axşamı, ayın 17-si axşamı bizim həbsimiz barədə məlumat yayılanda artıq Washington Post, New York Times, Reuters, Associated Press kimi dünyanın nəhəng mətbuat orqanları bu barədə məlumat verdilər və məlumatlarda bilirsən, hansı ifadələrdən istifadə olunurdu? Azərbaycanın repressiv hakimiyyəti, Azərbaycandakı diktatura hakimiyyəti. Bu ifadələrdən istifadə edilir. Yalnız bir gündə Avropanın 25-ə yaxın ən nüfuzlu qəzetləri, televiziyaları, saytları bu barədə məlumatları tirajladılar. Yəni, bu çox böyük dəstək idi. İnsan hüquqları, təşkilatları münasibətini bildirdilər və dünənki məhkəmə ilə bağlı deməli, ayın 19-undakı məhkəmə ilə bağlı artıq beynəlxalq insan hüquqları təşkilatları öz etirazlarını bildiriblər. Çünki burada nə məhkəməyə ehtiyac yox idi, nə cərimiyə ehtiyac yox idi, nə də gənclərə sutqalıq verməyə ehtiyac yox idi. Çünki ziyarətçilər tərəfindən hansısa bir qanun pozğunluğuna yol verilməmişdi. Hə, əgər bu hakimiyyət hesab eləyirsə ki, Şəhidlər xiyabanını ziyarət etmək cinayətdir. Şəhid məzarları üzərinə gül qoymaq cinayətdir. Şəhidlərin şərəfli adın anmaq, onların xatirəsini əziz tutmaq cinayətdir. Bəli, biz bu cinayəti etmişik. Onun üstündə bizə hansı cəzanı verirlər, versinlər. Amma əks təqdirdə bu təxribatı törədənlər cəzalanmalıdır. Bu qanunu pozanlar cəzalandırmalıdır. Bu hoqqabazlığın müəllifləri cəzalandırmalıdır. Bu gülünc ssenarini cızanlar cəzalandırılmalıdır. Ona görə də çox nüfuzlu Beynəlxalq İnsan Haqları Təşkilatı bu o məhkəmə prosesinə, ayın 19-undakı məhkəmə prosesinə öz etirazlarını bildiriblər. Beynəlxalq aləmdən danışdırsınız, çox böyük sərt reaksiyalar oldu. Hətta bizə xoş olmasa da, hətta düşmənimiz erməni mətbuatı da bundan yazdı. Və diplomat Richard Kazlariç bu hadisəni iyrənc hadisə adlandırdı. Beynəlxalq təşkilatlardan, Bakıda olan səfirliklərdən kimsə sizinlə görüşüb bunu müzakirə etdi mi? Birinci, mən onu deyim ki, istirahət günü olmasına baxmayaraq, bazar günü olmasına baxmayaraq, səfirliklər nəyim ki, bizim tərəfimizdən məlumatlandırıldı. Səfirliklər öz ölkələri tərəfindən məlumatlandırıldı. Bu çox, çox mühüm və həssas məsələdir. İkincisi, Amerika səfirliyinin nümayəndəsi məhkəmə prosesinə gəldi.
iştirak elədi məhkəmə prosesində və biz, yəni o məhkəmə gedən gün Avropa Birliyinin ofisində Avropa Birliyi ölkələrinin səfirlikləri ilə görüş keçirməli idik və onlar özləri bu görüşü təşkil eləmişdilər. Biz saat 3-də düzdür, biz hələ bilmirdik Əli bəy azad olunacaq. Biz Gültəkin xanımla, Gültəkin xanım Milli Şuranın Xarici Əlaqələr Komitəsinə rəhbərlik edir. Biz Gültəkin xanımla ikimiz o görüşdə iştirak etməli idik və biraz sonra Əli bəy də gəldi. Biz orada çox geniş müzakirələr apardıq. Biz dünənləri Avropa Şurasının Bakıdakı ofisində görüş keçirdik və çox ətraflı söhbətimiz oldu və digər səfirliklərlə də artıq bizə müraciət edən səfirliklər var, onlarla da görüşlərimiz olacaq. Və mən o müraciətinə görə səfir Richard Kazlarca öz təşəkkürümü bildirirəm. Bu çox böyük, yalnız mənəvi dəstək deyildi, bu həm də diplomatik dəstək idi. O yalnız qiymətləndirmə demədi ki, bu Əli Kərimlinin həbsi çox iyrənc hadisədir. O, eyni zamanda siyasi dairələrə müraciət etdi ki, bu baş vermiş bu cinayətə, bu zorakılığa səssiz qalmasınlar. Və hesab edirəm, bu kifayət qədər çox nüfuzlu bir şəxs tərəfindən, Azərbaycanı sevən bir şəxs tərəfindən və ən nəhayət son dərəcə vicdanlı bir diplomat tərəfindən edilmiş bir müraciət idi. Cəmil bəy, ifadə azadlığı və toplaşma azadlığı ciddi şəkildə pozulur. Həmin o qarma qarşılıqda Əli bəyin bir sözü diqqətimi çəkdi. O, polislərə müraciət edirdi ki, ayıbdır, siz bizi, bütün dünya baxır, siz bizi biabır eləyirsiniz. Bu hadisələrdən sonra Azərbaycanın beynəlxalq imicinə hansı zərbə dəyəcək? Birinci, mən onu deyim ki, Əli bəy orada ayıbdır, bizi rüsva elədiniz deyəndə o biz ifadəsinin arxasında ölkə gedirdi. Yəni, ölkəni rüsva elədiniz, ölkəni biabır elədiniz. Necə dünyaya izah eləmək olar ki, şəhidlər xiyabanının ziyarətinə icazə verilmir? Bundan böyük rüsvayçılıq necə ola bilər? Yəni, bu insanlara zorakılıq tətbiq edilməsi, orada jurnalistlərin deyilməsi, kameraların əllərindən alınması və çəkilişlərə icazə verilməməsi, jurnalistlərin gözü qarşısında bu rüsvayçılıqların baş verməsi. Bilirsən, indi axı 62-ci il deyil ki, Çerkasik hadisələrin dünyadan gizlədəsən. İndi bir dənə telefon aparatı, nə bilim, 30 il, 40 il bundan qabaq böyük bir jurnalist korpusunun edə bilmədiyin ani olaraq hadisə yerində, yəni heç jurnalist olmayan birisi tərəfindən həyata keçirilməsinə imkan verir. İndiki zamanda zorakılığın ifşa mexanizmi çox güclüdür. Ona görə də bunu başa düşmək lazımdır. İkinci bir tərəfdən o dedüz azadlıqlar məhdudlaşdırılır, toplantılara icazə verilmir, azad söz boğulur. Bilirsən, bu rejimin mahiyyəti belədir. Bütün avtoritar rejimlər üçün bu keçərlidir. Amma bu günləri hal-hazırda, yəni Azərbaycandakı avtoritar idarəçiliyi Belarusiyada yaxud Latin Amerikasındakı avtoritar idarəçiliklə müqayisə etmək olmaz. Azərbaycan hakimiyyətinin elə bir beynəlxalq imici qalmayıbdır. Bu beynəlxalq imici, bunlar küfürü diplomati ilə, beynəlxalq təşkilatların rüşvət yolu ilə ələ alınması ilə, ondan sonra digər ölkənin müdafiə xərclərini oğurlayıb London offshore-larında yerləşdirməklə artıq bunu itiriblər. Ərazisi işğal olunan ölkənin hakimiyyəti müdafiə xərclərini oğurlayıb əyri yollarla, natəmiz yollarla offshore şirkət hesablara yerləşdirirsə,
Bundan böyük vətənə xəyanət ittihamı ola bilməz. Ən böyük vətənə xəyanət budur. Əli bəyə gəldikdə isə, bilirsiniz, bu İlham Əliyevin əbədi arzusu və idealı Əli Kərimlini həbs etməkdir. Bunun üçün o bir neçə dəfə cəhd göstərir. Məsələn, adamın 13 ildir xarici pasportu yoxdur. Avropa Məhkəməsi 3 il bundan qabaq qərar qəbul edib, müxalifət partiyası liderinin pasportunun qaytarılması barədə cəriməni, maliyyə sanksiyasını veriblər, pasportu bugünə qədər vermirlər. Nəyə görə vermirlər? Qorxurlar. Onun istedadından qorxurlar, qabiliyyətindən qorxurlar. Mən tam əminliklə və səmimiyyətlə deyirəm ki, Əli Kərimli çox böyük potensiala malik bir siyasətçidir. Bu rejimin ona etdiklərin kimə etsəydilər, həmin adam mı deyim, partiya mı deyim, paramparça olardı. İzi tozu da qalmazdı və o Əliyev ki, bəyan etmişdi, müxalifət qalmayacaq. Bu, 10 illiyin başlıca hədəfi Azərbaycan Xalq Cəbhəsi partiyası olubdu, Əli Kərimli olubdu. Və İlham Əliyevi də narahat edən odur ki, bunu bəyan etdi, amma bugünləri Əli Kərimli də var, müxalifət də var. Burada heç zaman Türkmənistan yaratmaq mümkün olmayacaq. Və bir də ki, kimsə, hansı qurumsa, hansı qrupsa, hansı cəmiyyətsə, hansı partiyasa hesab eləyirsə ki, respublika dəyərlərini qorumaq vacibdir və bunu özünün idealı hesab edirsə, o dəyərləri bugün qorumaq lazımdır. Yəni, bizim respublika dəyərlərimizdən elə bir şey qalmayıb. Bizim respublika dəyərlərimiz ailə klan rejiminin girovuna çevrilibdir və bugünləri onu azad etmək lazımdır o girovluqdan. Və bugünləri Əli Kərimlinin də, bizim də, Milli Şuranın da, Xalq Cəbhəsinin də əsas idealı, əsas qayəsi, əsas hədəfi millətimizin haqqı və hüququdur. Cümhuriyyət dəyərlərinə söykənən haqq və hüquqdur. Cəmil bəy, sizin qonaq verişimizə qonaq gələcəyinizi elan elədik Facebookda və ən çox soruşulan iki sual sizə verəcəm, zəhmət olmasa qısa da olsa. Birinci sual odur ki, Hafiz Hacıyevin sizin və Əli Kərimlinin ünvanına səsləndirdiyi ittihamla bağlı nə deyə bilərsiniz? O deyir ki, siz dövlət tərəfindən maliyyələşirsiniz. Və ikinci sual da odur ki, nəyə görə sədrlikdə gəncləri görmürük? Elə, yəni, irəli gənclər sürülmür. Nəyə görə? Birinci sualıcla bağlı mən onu deyərəm ki, o adını çəkdiyiz adam bizim üçün o qədər əhəmiyyətsiz bir vücuddur ki, mən ona vaxt sərf eləmək istəmirəm. Onun dediklərinin bir milçək vızıltısı qədər bizə təsiri yoxdur. Ona görə də o sualın üzərindən keçək. Gənclərlə bağlı. Kim Əli Kərimlidən gəncdir? Məsələn, götürün Azərbaycandakı partiya liderlərin bir-bir təvəllüd tarixini yazın. Əgər söhbət fiziki gənclikdən gedirsə, mənə elə gəlir ki, Əli Kərimli, ola bilər bir nəfər, iki nəfər Əli Kərimlidən gənc olsun. Amma qalanları hamısı ki, Əli Kərimlidən yaşlıdır. İkinci bir tərəfdən, mənə elə gəlir ki, bu məsələni yaşla ölçmək olmaz. Bu günləri Azərbaycan Xalq Cəbhəsindən daha gənc ikinci bir siyasi qüvvə yoxdur. O gənclik nə ilə müəyyən olunur? Məsələn, gördünüzmü bayraq günündə? Onlar necə gözəl tədbir keçirdilər?
necə gözəl bayrağı təbliğ etdilər. Şəhərin müxtəlif yerlərində bayraq sevgisin bu qədər gözəl formada təbliğ eləyən, aşlayan bir gənclik bu günləri harda var? Bu günləri daha harda bu cəbhənin gənclər təşkilatı kimi mütəşəkkil, innovasiya texnologiyalarından istifadə edən, etməyi bacaran, öz işin qurmağı bacaran, vətənçilik sevgisin bu millətin canına hopdurmağı bacaran ikinci gənclik harda var? Məsələn, gənclik nədir? Gənclik odur ki, müasir innovasiya texnologiyalarından bacarıqla istifadə edirsən. Kim bu işi Əli Kərimlidən daha yaxşı bacarır? Hə? Çıxsın ortalığa, desin ki, mən bunu Əli Kərimlidən yaxşı bacarıram. Gənclik nədir? Fikir etibarilə gənc olmaq, şuur etibarilə gənc olmaq, düşüncə etibarilə gənc olmaq, mübarizə üsullarına görə gənc olmaq və ölkənin gənclərini də, istedadlı gənclərini də öz ətrafında toplamaq. Axı, bunu o adamlar iddia edirlər ki, ola bilər ki, yaşları bəlkə də azdır, amma mənəvi və siyasi cəhətdən çoxdan qocalıblar axıyorlar. Bu baxımdan, yəni gənclik məsələsində bu günləri Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə rəqabət edə biləcək ikinci bir qurum yoxdur. Cəmil bəy, təşəkkür edirəm. Dəvətimizi qəbul elədiniz, gəldiniz. Çox sağ olun. Bugünlük bu qədər. Xatırladım ki, müzakirə saatının qonağı Milli Şuranın sədri Professor Cəmil Həsənli idi. Sağ olun, salamat qalın.